Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyənin Muğla vilayətinin Datça rayonunda 4.1 bal gücündə zəlzələ baş verib. Bakusin xəbərinə görə, ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyindən bildirilib. Bakı vaxtı ilə saat 06:55-də baş verən zəlzələnin dərinliyi 11-22 km olub. Türkiyədə Mərmərə regionunu 7.9 bal gücündə zəlzələ gözləyir. Tələfat isə fevral fəlakətindən 2-3 dəfə çox ola bilər. Global Net Axaraza istinadən bildirir ki, bu barədə Yaponiyalı mütəxəssis Yoshinori Moriwaki deyib, əgər torpaq süxuru pistirsə, 2000-ci ildən sonra bina tikməyə icazənin olub-olmamasına baxmaq lazımdır. Təəssüf ki, Türkiyədə icazəsiz tikililər çoxdur, deyə o bildirib. Ekspert Bingöl, Karlova, Bitlis, Muş, Mərmərə və İzmirdə güclü zəlzələlərin olacağını bildirib. Hər halda Türkiyə və Yaponiya eynidir, hər yerdə zəlzələ ola bilər. Zəlzələlər davam edə bilər. Biz buna hər zaman hazır olmalıyıq, ekspert bildirib.